hadi varalım. Kaldım senden ilham alır, seferlere yollar salır. Hazır sana lay lay çalır, benim üç renkli varalım. Her birinizi salamlıyorum. Değerli konaklarım, hoş gelmişsiniz, sefa getirmişsiniz.
günləri ifamız əbəs yerə deyil bu musiqisi. Hamıdan gözəl mən bugün gözəllikdən danışacağıq. Daxili və xarici gözəllikdən danışacağıq hamılıqla bərabər. Hər kəsi salamlayıram, bütün bizi izləyən dəyərli tamaşaçılarımızı. Gününüz xoş abuhava ilə başlasın inşallah. Hər kəsə pozitiv bir gün arzu edirəm. Və bilirsiniz ki, həftəmizin cümə axşamı və cümə günləri bizim özəl buraxılışlarımız olur. Elə özəl buraxılışlarımızın da özəl qonaqları var ki, sizlər birazdan təqdim edəcəm hörmətli tamaşaçılarımız. Və biləcəksiniz, xəbərdar olacaqsınız. Bu günləri çox maraqlı bir mövzunu elə qonaqlarımla bərabər müzakirə edəcəyəm. Amma onu da nəzərinizə çatdıraq ki, bax burada əyləşən hər bir qonağımızı siz tamaşaçıların istəyi ilə dəvət eləmişik ki, gəlsinlər, fikirlərini, düşüncələrini bizimlə bərabər bölüşsünlər. Qısa olaraq sponsorlarımıza təşəkkürlərimi bildirim və daha sonra artıq qonaqlarımla söhbətlərimə keçim. Belişimin baş sponsoru Savalan Mebliyevinə dərin təşəkkürlərimi bildirirəm. Sumqayıt şəhəri 17-ci mikrorayon Məhəmməd Əsədov küçəsində yerləşən Savalan ailəsinə salamlarımızı göndəririk. Hörmətli xanımlarımız və bəylərimiz, yalnız və yalnız şəxsiyyət vəsiqəsi ilə üz tuta bilərsiniz Savalan ailəsinə və ürəyinizdən keçən bütün gözəl mebel dəstlərini əldə edə bilərsiniz. Növbəti sponsorumuz Sumqayıt şəhəri Dənizkənarı bulvarda yerləşən Mirvari City-dir. Təşəkkürlərimi bildirirəm. Artıq heç bir istirahət məkanlarına, sanatoriyalara, xarici ölkələrə getməyə ehtiyac qalmayacaq. Çünki evinizin, mənzilinizin yalnız və yalnız Mirvari City-dən olması kifayətdir ki, artıq siz elə istirahətinizi bax orada eləyə biləsiniz. Uşaqlarınız üçün, özünüz üçün gözəl yaş obyektləri var, əyləncə, idman kompleksləri var. 24 saat güvənlik sistem var. Nə ürəyinizdən keçirsə, bax elə Mirvari City-də var. Təşəkkürlərimi bildirirəm bir daha Mirvari City-yə. Və növbəti sponsorum Belna Estetik Mərkəzdir. Bakı şəhərində yerləşən Belna Estetik Mərkəz və bütün həkim kosmetoloqlara salamlarımızı göndəririk, başda Sədət xanım Həsənovaya. Hörmətli xanımlarımız, əgər gözəlliyinizə biraz da gözəllik qatmaq istəyirsinizsə, bütün ürəyinizdən keçən kosmetoloji prosedurlar həyata keçirilir. Botoksların, dolğuların, qırışların aradan götürülməsi və digər sizə lazım olan, ehtiyacınız olduğunuz bir çox prosedurlar həyata keçirilir və ona görə də sadəcə Belna Estetik Mərkəzə üz tutmağınız kifayətdir. Növbəti sponsoruma da təşəkkürlərimi bildirirəm. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşən Bizim Ev Mebel şəhərinə. 70-dən çox brend mağazanı özündə birləşdirən, geniş avto dayanacaq sahəsinə malik və fərqli qiymət strategiyasına görə bənzərsiz bir ticarət məkanıdır. Hörmətli yenicə ailə qurmağa hazırlaşan xanımlarımız, Bizim Ev Mebel şəhərində işləyən, çalışan bütün kollektiv hər birinizin yolunu gözləyir. Yolunuzu bizim evdən salın. Bizim ev, həyatı sev. Təşəkkürlərimi bildirəm sponsorlarıma və gözəl abuhava ilə, gözəl ovqatla da istəyirəm qonaqlarımızı təqdim edeyim bax sizlər üçün. Təbii ki, efrimiz başlayanda ilk öncə gözəl bir klip izlədiniz hər biriniz. Azərbaycan bayrağı adlı. Həmin mahnının bəstəkarım, gözəl bəstəkarımızdır. Dəyərli xanım, hamısının sevimlisi, əzizi, bizə çox doğma olan bir insan, Mətanət xanım Dadaşova. Sabahınız xeyir olsun, Mətanət xanım, necəsiz? Çox sağ olun. Salamlayıram sizi və bu günləri xoş da sizi. Çox elə verilişimizdə görmək səhərsə. Çox sağ olun, çox təşəkkür. Və düşünürəm ki, bu günləri gözəl söhbətlər olacaq, elə mövzumuzla bağlı bir vasitə. Mən istəyirəm, növbəti qonağımızı da təqdim edeyim sizlər üçün. Təbii ki, ziyalarımızın istəyi ilə dəvət eləmişik biz həmin insanım. Dünya Televiziyasının efir direktorum və tanınmış psixoloq, hər zaman hər yerdə ehtiyac duyduğumuz və gözəl xanım, dəyərli yazar Elnarə xanım Emnova. Xoş gəlmişsiniz, Elnarə xanım. Sabahınız xeyir olsun. Yenidən sizi görməyimizə xoşdur bizim üçün. Çünki bir neçə gün öncə bizimlə bərabər olmuşdu. Həqiqətən tamaşaçılarımız o dəyərli məsləhətlərinizdən yararlanıblar. Və bugünlərdə düşünürəm ki, o xarici, daxili gözəliyindən ilə o əlaqədən bir insanlara məlumat verəcəksiniz. Və əziz tamaşaçılarımız, təbii ki, bugün əlli xanımlarımız gözəl olduğu üçün də gözəl xanımları dəvət eləmişəm. Yeri gəlmişkən tamaşaçılarımız bilsin, yəni seçib dəvət eləmişik, onu da biləsə hörmətli tamaşaçılarımız. Və Respublikanın əməkdar artisti, doğrudan da özünə, şəxsiyyətinə hörmət elədiyimiz bir insan. Milli Konservatoriyanın müəllimi, pedagog, gözəl insan, dəyərli insan, bizim dəyərli sənətkarımız. Respublikanın əməkdar artisti Təyyar Bayramov. Xoş gəlmişsiniz Təyyar Bayramov. Xoş gününüzə gəlir, sabahınız xeyir olsun. Təşəkkür edirəm ki, dəvətinizi qəbul edib gəldiniz. Tamaşa sıramız da sabah xeyirli olsun deyirəm. Aralasın, çox sağ olun. Siz sağ olun ki, dəvət etmişsiniz. Təşəkkür edirəm. Mən istəyirəm səhər-səhər elə bir gözəl Təyyar Bayramovdan bir gözəl ifa eşidək və daha sonra söhbətlərimizə başlayaq.
Çox gözəl bir ifadə. Salamlayıram bir daha hər birinizi və mövzumuzu bir daha xatırlatmaq istəyirəm, əlaqə telefonlarımızı xatırlatmaq istəyirəm. Xarici və daxili gözəllikdən danışırıq. O süni yolla gözəlləşmələrdən danışacaq bu günlər eyni zamanda. 648-0847 nömrələri aktivdir, hörmətli tamaşaçılarımız. Zəmvuru fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Və 8872 SMS-lərinizi gözləyirəm. Yalnız və yalnız Azercell abunəçiləri 050 və 051 mobil operatorlarından və təbii ki, sosial şəbəkələrdən də gözləyir SMS-lərinizi. Mən istəyirəm elə qonaqlarımız ilk olaraq başlasınlar. Bizim xarici görə, təbii ki, insanı xaricinə görə qarşılayırsan, artıq bu bir misaldır və daxilinə görə də yola salırsan. Amma bəzən, ilk olaraq elə Elnarə xanım istərdim bir psixoloq olaraq siz düşüncələrinizi bizimlə bölüşəsiniz. Xarici görünüş bəzən insanı yanıldır. Yəni, səhv düşüncə formalaşdıra bilir insanda. Çox sağ olun, hər kəsin sabahı xeyir olsun. Tamaşaçıları salamlayırıq və çox gözəl bir
mövzuya toxunmuşsunuz. Belə deyək də, ümumiyyətlə, gözəlliyə anlayışı nisbi bir anlayışdır. Yəni, kim üçünsə gözəllik hər hansı bir geyimə görə ola bilər, kimisə görə həyat tərzinə görə ola bilər, kimisinə görə belə bir dəbə görə ola bilər, səs tembrinə görə. Bu, individualdır hər kəsin yanaşması. Amma belə deyək də, insanın əgər daxili gözəldirsə, yəni bu təbii ki, orada orqan gözəlliyinə söhbət getmir, mənəviyyatı təmizdirsə, insanlığa dəyər verirsə, özünü sevirsə, mütləq şəkildə bu bizim üz cizgilərimizə də yansıyır. Yəni, ən azı mimikalar bizim əməllərimizin göstəricisidir. Ola bilməz ki, daxili gözəl olan insan, yəni hər zaman belə deyək də, həyatında yaxınlarına belə deyək dəstək duran, öz həyatından məşğul olan, dedikodudan uzaq olan insan zaman keçdikcə mimikalarında gözəllik görsənməsin. Mütləq deyil ki, belə deyək, düzgün belə deyək, göz qaşağı və yaxud da ki, buruna, ağıza sahib olasan. Yəni, o həmin orqanları öz daxili dünyandan və mimikalarından gözləşdirməyə bacararsan. Hətta deyilənə görə bir rəssam olub, çox iyi bəcər bir rəssam olub, hansı ki, heç vaxt səhnəyə çıxmayıb, hər zaman kölgə arxasında olub. O gözəlliyini hər zaman öz əsərlərinə yamsıdıb. Daxili o qədər gözəl olub ki, sadəcə xarici görünüşü gözəl olmayıb. Bu əsərlərinə bir dünya gözəli baxır və çox bəyənir və bu rəssamdan tanış olmaq istəyir. Ancaq rəssam o qədər eybəcər və kifir qüsurlu olduğundan bu dünya gözəlinin qarşısına çıxmaq istəmir ki, mən istəməm elə bir gözəllik məni görsün. Amma xanım bunu görür və dərhal buna aşiq olur. Və bunlar aliyyatı qururlar və bir neçə müddətdən sonra bu cənabla xanım çölə çıxanda bütün xanımlar bu qadına paxıllıq edir ki, sənin necə yaraşıqlı ərin var. Bəli, axırda bunun sirrini öz əsərlərini, yəni təqdimatında sərgidə rəssam açıqlayır ki, mənim daxilim gözəl idi. Sadəcə mən onu üzə vura bilmirdim. Mənim yanımdakı xanım öz sevgisinlə və mənə verdiyi inamı ilə mən gözəlləşdim və bugün siz məni gözəl görürsünüz. Yəni, bunlar çox önəmli faktorlardır. Yəni, daha xaricdən gözəl ola bilərsən, bəs o gözəlliyi necə təqdim edə bilirikmi, bu cür yanaşmaq lazımdır. Bax, fikir versə, yaşlı insanlar var ətrafımızda, nənələrimiz var, babalarımız var. Onlar, belə deyək, mimikaları öz əməllərinə görə obraz alır yaş ötdükcə. Ola bilər çox yaşlı insandır, amma çox nurani insandır. Yəni, gözünüzdə bunu müşahidə etmişsiniz. Bu, elə ki, həyatda hər zaman, belə deyək də, öz həyatı ilə məşğul olub, insanlığa dəyər verib, belə deyək də, yəni, heç kimi paxıllıq etməyib, qısqançlıq etməyib. Yəni, qədərində, yəni, daxildə hər kəsdə bir qısqançlıq sindromu var, amma onu bastırmağı bacarmaq lazımdır. Yəni, bastırmaq lazımdır o qısqanclıq hissini. Yəni, hər birimizdə o hüceyrə var. Bu, biz sizinlə xərçəngi oxşuyur. Bu xərçəng hüceyrəsi hər bir kəsin orqanında var. Sadəcə bizim həyat tərzimiz və həyatımızda olan bu mübarizə, çətinliklər onu partlayış nəticəsində üzə çıxardır və kimsə bundan əziyyət çəkir, kimsə onu bastırmağı bacarır. Və bu səbəbdən də gözəlliyə bu cür yanaşmaq lazımdır. Məsəl üçün, gənclər həyat tərzinə görə gözəl ola bilər, dəbə görə, kosmetikaya görə, səs tembrinə görə gözləşdirə bilərlər. Onlar bu gözəlliyi, belə deyək də, manevrlərlə gözəlləşdirə bilərlər, hansı ki, gənclərin gözəlliyi aldadıcı olur. Amma zaman keçdikcə, belə deyək də, bu gözəllik üzə çıxa bilər. Belə deyək də, motivasiyaya uğruyur, çünki əməllərinə görə. Necə həyat tərzi keçirirsənsə, elə güzgəyə baxanda da özü o cür görürsən. Əbəs yerə demirlər, 20 yaşa qədər bizim bioloji yaşımızdır, bioloji gözəlliyimizdir. 30-a qədər biz özümüzü gözəlləşdiririk, necə istəyirik, elə görürük. 30-dan yuxarıda bizim həyat tərzimiz bizim gözəlliyimizi nümayiş etdirir. Təşəkkür edirəm, çox maraqlı fikirlərdir, həqiqətən də çox dəyərli fikirlərdir eyni zamanda və inanıram ki, verilişimizin geçişatında yenidən söhbətlərimiz olacaq. Tərmən, buyur o zəhmət olmasa. Valla, bu elə bir mövzudur ki, hər bir insanın öz dünya görünüşü var, öz subyekti fikirləri var, yanaşma tərzi var, belə deyək. Əvvəla, bu insan düşünməlidir ki, bu həyatda bu gəlib, yaşayıb, yaşayacaq və bu dünyadan köçəcək. Təbii ki, bu qaydadır. Ancaq əsas gözəllik, yəni xarici gözəllik insana lazımdır. Əsasən, mən deyim ki, efir adam üçün, hər zaman efirdə olan insanlar üçün haradasa bu önəmli rol oynayır irəlləmək üçün. Bu şərtdir, yəni gördüyümüz faktlardır. Ancaq o daxili gözəllik tam bambaşqadır. Ola bilir ki, bizim psixologumuz çox gözəl vurur. Ola bilir ki, hansısa bir xaricən gözəl bir insan olmasa da, o qədər daxilən gözəl
bir insandır ki, rəftarı ilə, davranışı ilə o artıq sənin gözündə onun heç bir qüsuru görünmür, belə deyək. Sən onu qəbul edirsən, elə bilirsən ki, elə bundan gözəl insan yoxdur. Bu baxımdan. Yəni, bu haqda da belə çox dərin danışa bilməsən. Xanımlar daha çox bu xarici görünüşdən danışa bilərlər. Ancaq daxili görünüş, mən onu heç nə ilə əvəz eləyəmmələm. Əsas odur, o insaniyyətlikdir. Həyatda davranış gözəl olmalıdır, xarakteri gözəl olmalıdır. Siz görürsünüz, o qədər belə baxırsınız, o yaraşıqlı insanlar var, gözəl insanlar var ki, 5 dəqiqə ondan oturub söhbət eləməyinə özünə nifrət edirsən ki, bu necə ilahi. Siz deyir, belə deyir, güvənmə, çox gözəlim, çox da gözlərin qaradır, bu təbiətin işidir, gündəmin gözəl yaradır. Bəli. Yəni, bu belədir. Bu baxımdan da hər zaman, yəni, biz siz təbii ki, veriliş əsnasında çox şeylər danışaq. Amma bey olaraq, xayiş edirəm, fikirlərinizi söyləyəsiniz, xarici gözəlliyə üstünü versiniz, yoxsa daxilə? Sən mi söyləyin, çox xayiş edirəm. Yox, daxilə, mən dedim axı, daxilə gözəlliyi mən heç nəyə dəyişmərəm. Ancaq xarici görkəm insanda lazımdır, mütləqdir. Əsas, yəni nəyə görə, ümumi deyirəm, sənət adamları üçün ki, irəlləmək üçün, daha da, belə deyim, uğur qazanmaq üçün. Siz hər zaman belə deyək də, bu da faktı ki, hər zaman birdən görürsünüz, efirə daha, efirə yaraşan ifasıları çağırırlar. Siz, bu da Allahın içində, birində yaxşı görünüş var, səsi yoxdur, istedadı yoxdur, birinin səsi var, efir görünüşü yoxdur. Bunlar hamısı şərtdir. Hansı ki, bunlar biraz balans bir-birinə uyğun gələndə, haradasa uğur alınır, uğur qazanır. Təşəkkür edirəm, Ətənət xanımın fikirlərini eşidəcəyik. Təbii ki, Savalan Mebliyev haqqında istəyirəm sizlərə məlumat verim. Sponsorumuzun zamanıdır. Sumqayıt şəhəri 17-ci mikrorayonda yerləşən Məhəmməd Əsadov küçəsində yerləşən Savalan Mebliyev. Hörmətli xanımlarımız və canablarımız, yalnız və yalnız şəxsiyyət vəsiqəsinin Azərbaycan vətəndaşı olmağınız kifayətdir ki, ürəyinizdən keçən bütün yumşaq, yataq, gənc, mətbəx mebellərini əldə edə biləsiniz. Və ələ xüsusda Savalan Mebliyevinin bir özəlliyi var ki, bu artıq heç bir mebel məkanlarında yoxdur. Hər ayın 25-i xüsusi olaraq Savalan günü elan olunur. Bugün də ürəyinizdən keçən bütün mebel dəstlərini xüsusi və şok endirimlərlə əldə edə bilərsiniz. Və təbii ki, keçən dəfə gəldilər, özləri söylədilər, təbii ki, Savalan ailəsinin bir üzvü bizimlə bərabər idi və söylədi ki, bu ayın 25-i inşallah növbəti bizim bilmədiyimiz kampaniyalar olacaq ki, onu da yalnız və yalnız ora gedən həmin gün orada olan sakinlər biləcəklər. Təşəkkürlərimi bildirəm bütün Savalan ailəsinə. Çarxımızı izləyək və ardınca gözəl ifa ilə davam edək və təbii ki, Mətanət xanımın fikirlərini işləyəcək. Savalan Mebel Evi. İllərlə arzuladığınız mebellərin yeni ünvanı. Sumqayıt şəhəri 17-ci mikrorayonda yenicə fəaliyyətə başlayan Savalan Mebel Evi ən son texnologiyalarla hazırlanmış müasir mebellərlə evlərinizi bəzəyəcək. Yataq, qonaq, mətbəx və yumşaq mebelləri rahatlığı və praktikliyi ilə seçilir. Savalan Mebel Evi sizə sərfəli kredit şərtləri də təklif edir. Tək şəxsiyyət vəsiqəsi ilə mağaza daxili faizsiz istədiyiniz mebellərə sahib ola bilərsiniz. Hər ayın 25-də Savalan günü qeyd olunduğunda isə sizləri xüsusi kampaniyalar gözləyir. Ünvan Sumqayıt şəhəri, Məhəmməd Əsadov küçəsi 17-ci mikrorayon. Savalan Mebel Evi. Evinizin zövqlü ünvanı. Oh,
Çox sağ olun, minnətdaram. Xalq artisti Məmməd Bağır Bağırzadənin bəstəsi olan gözəl bir ifa. Allah rəhmət eləsin. Amin. Çox ən sevdiyim, yəni bütün mahnılar mənim üçün əzizdir bu. Amma sizin ifanızda olan. Da bunu çox sevirlər. Hə, bəli, mən onu qeyd edim ki, artıq mən bunu ifa edəndən sonra müraciət, belə deyim, çoxalıb bu mahnıya. Bu da təbii ki, məni sevindirir. Bir ifası kimi ki, haradasa... Yenidən yada salmışsın. Bəli, yenidən yada salmışım oldum. Bir də əvvəl oxuduğum mahnıda o da yəni Hacı Baba Hüseynovun repertuarından idi. Ancaq tam başqa ritmin tempi başqaydı. Onu da yeni bir üslubda. Çox gözəl. Mən musiqisi dostlarımla, Rəşad İbrahimov, Təbriz Yusufovla. Yəni bu mahnıya da, bu xatırlayarsana da, yəni öz, belə deyək, fikirlərimizi, öz belə ideyalarımızı artırıb, bambaşqa bir, fərqli bir mahnı çıxartmışıq ortaya, belə deyək. Hər zaman yaradıcılıq axtarışındasınız və biz də çalışırıq bu səbəbdən müntəzəm olaraq sizi dəvət eləyək. Sevə-sevə eyni zamanda. Vətəndi xan, buyurun zəhmət olmasa, fikirlərinizi işləyək. İlk növbədə çox sağ olun, yəni dəvətinizə görə həmişə yada salırsınız, çox sağ olun, razıyam sizdən. Gözəllik haqqında danışmaq, mən çox üzr istəyirəm biraz bugün... Səsim bir o qədər yaxşı çıxmır. Evdən də gələndə demişəm, çox danışmayacağım da, ancaq dinləyəcəm. Sualınızın cavabı, yəni gözəllik haqqında, deyirlər, dünyanı gözəllik xilas eləyəcək. Bu düzgün, yəni gözəlliyə həmişə biz üstünlük verməliyik. Amma gözəllik iki cürdür. Yəni, dostlarım fikri ilə mən də razıyam. Daxili gözəllik, mən həmişə ona üstünlük vermişəm. Yəni, çalışıram həmişə özümdə o daxili gözəlliyə daha geniş yer verim. İnsanlar var ki, üzdən baxırsan, çox gözəldir. Yəni, onunla bir müddət söhbət eləyirsən, onun gözəlliyinə üzdən vurulursan, o gözəlliyə vurulursan. Ancaq danışdı söhbətində görürsən ki, heç bu gözəlliyin, yəni, daxilinə aidiyyatı yoxdur.
Düzdür, ən çox önəm verirəm daxili gözəlliyə insanda. Bütün insanlarda olma, istər çirkin, istər gözəl. Bizim bir rəssamımız var, Səttar Bəhlulzadə. O həddindən artıq üzdən baxırsan ki, çirkin bir insandır. Amma çəkdiyi əsərlər, Elnara xanım dediyi kimi, onun çəkdiyi əsərləri dünya üzərinə çıxardanda necə böyük qiymətlər verilibdir. Yəni, bir növ bu gözəlliyi, xarici gözəlliyi, yəni bir o qədər önəm vermək lazım deyil. Əsas daxili göz. Yəni, mən buna əsas verirəm. İnsanın içərisi gözəl olmalıdır. Çox da ki, gözəl, bəzən, düzən, misal üçün, yaxşı qeyin, gözəl kosmetikadan istifadə elə. Amma gəl bir məclisdə, bir tədbirdə çıxış elə, sən arxanca baxsınlar, desinlər ki, hey, bu gözəllikdən. Doğrudur. Bu qədər. Mətənd xan, bax, indi də çox gözəlsiz, maşallah, amma gəncliyinizdə də sizin gözəlliyinizə heyran olanlar çox olub. Mən bunu bilirəm. Sağ ol. Amma sizi Bəxtiyar müəllim seçdi. Seçə bildi sizi. Bəli. Və salamlarımızı göndəri yeri gəlmişkən, Bəxtiyar müəllim. Çox sağ ol. Çox təşəkkür edirəm. Və oğlunuz Ruslana salamlarımızı göndərir. Çox təşəkkür edirəm. Çox salamlarımızı çatdırarsınız. Və bəli, həqiqətən də əbəs yerə söyləmirlər. Deyir, üzü gözəl olandan 40 günə də doymaq olur, amma siması gözəl olandan 40 ildə doymaq olmur. Yəni, həqiqətdir bu. Amma biraz da bu süni yola gözəlləşənlərdən danışaq da, o plastik əməliyyatlardan. Təbii ki, indi yəqin ki, hamımız görür və bəyimizlə razılaşar ki, hər kəs bir-birinə oxşayır. Xanımlarımızın əksəriyyəti bir-birinə oxşayırlar, bənziyirlər. Bilmirəm bunun səbəbi nədir? Sanki, Elnara xanım, bu gözəlləşmək deməkdirmi bu? Bəli, düzgün vurğuladınız. Son zamanlar, yəni, müasir dövrdə belə deyək. Xanımları seçə bilmir bəylərimiz, hətta deyərdim. Bəli, hər kəs eybir ki, eyni xanımla evlənir. Kopyasını çıxartmışıq, hər kəs eyni xanımla evlənir. Yəni, belə deyək də, elə bir dövrə gəlib çıxmışıq. Əslində, bir tərəfdən bizi çox sevindirir. Yəni, hər kəs istədiyi formaya düşə bilir, ideal görüntü ala bilir. Xüsusən də xanımlar hər zaman bundan kompleks keçirirlər. Belə deyək də, bəylər üçün bu o qədər önəmli deyil, amma xanımlar üçün hər zaman gözəl olmaq, hər yaşda öz gözəlini nümayiş etdirmək və özgüvənli olmaq çox önəmlidir. Yəni, hansısa xanım desə ki, bu mənim üçün önəmli deyil, yanlış demiş ola bilər, həmin an üçün deyilmiş bir söz ola bilər. Yəni, gözəllik üçün nə xirurgiya kömək eləyir, nə modelyerlər, nə kosmetikalar kömək eləyir. Bəli, sən mükəmməl, belə deyək, brend geyimdə ola bilərsən, mükəmməl ideal buruna, ideal dodağa, ideal qaşa sahib ola bilərsən. Amma səndən ünsiyyət quranda sənin daxilin zəngin deyilsə, artıq o 200 saatdan sonra səndən həqiqətən doymaq olur. Çünki insan nə qədər çox maliflənsə, nə qədər çox belə deyək, dünya görüşlü olsa, məntiqi düşüncəyə sahib olsa, o simasını onu daha gözəl şəkildə göstərə biləcək. Çünki öz təcrübəmizdən elə gəlir, siması gözəl olmayan insanlarla ünsiyyət qursan, o qədər daxillər zəngindir ki, o qədər savadlı ünsiyyət qururlar ki, insanla. Yəni ki, qarşı tərəfdən nəsə öyrənməyə istəyirsən. Yəni ki, ən azı mən həyat təcrübəmdən və şəxsi təcrübədən ilə gələrəm. Onlarda mən daha çox zövq alıram, daha nəsə öyrənirəm. Çünki, belə deyək də, hər kəsdən bir fikir götürmək görür nə qədər informasiya deməkdir. Amma təbii ki, texnika inkişaf eləyib. Yəni, hər kəs, mən tərəfdarıyam. Belə deyək də, əgər burnun əyridirsə, nəfəs almaqda problem varsa, get düzəltdir. Amma insanlar var ki, yox, burası xoşuma gəlmir, yox, bura ətdidir, düzəldim belə görsənsin. Bir də var, qonşudan qalma. Dala prinsipini yəni əsas olaraq da kimsə eləyib, mən də eləyim. Və maraqlısı da ondan ibarətdir ki, indi bəylərimiz də daha çox önəm verirlər. Yox, bəylərdə də, məsəl üçün, xüsusi qüsur varsa, məsəl üçün, ola bilər insanın üzünə arası çapı olub. Amma ki, düzəldirdi, amma ki, kimsə burnunu düzəltsin. Məsəl üçün, saçı tökülübsə, saç əkmək, məsəl üçün, o bəy üçün kompleksli bir şey deyil. Yəni, bir şey ki, bacarırlarsa və maddiyyat buna yol verirsə, edə bilərlər. Yəni, o gözəllik üçün etmir ki, onu sadəcə öz güvənini artırmaq üçün edir. Yəni, istərsən, öz bəydir, o da hər zaman baxımlı olmalıdır. Bəs bəylərimiz o simasını bir qədər, belə deyim, də çəkdirirsə, bunlara necə? Bunlar vacibdirmi, lazımdırmi, Nara xanım? Yəni, belə deyək də, vacib deyil, amma labüd də deyil. Yəni, bu artıq zövqə görə. Bilirsiniz necə, əbəs elə demirlər, zövqlər və rənglər müzakirə edilməzdir. Yəni, o, onun qarşı tərəfin istəyidir, o istəyə qarşı çıxa bilmərsən ki, amma onu qədərində eləmək və yaşı nəzərə almaq və həyat tərzini, sahəni nəzərə almaq bir, belə deyək, sağlam düşüncəli insan üçün çox önəmli olmalıdır. Biz ən azından Azərbaycan bəyini, Azərbaycan kişisində nə bilim, bunu bir qədər yaraşdırmır insanlarımızın müəyyən hissəsi. Çünki ən azından bu günün bəyi gənci sabahın əsgəridir və sabah bir ailənin başçısı olacaq, heç cür yaraşdıra bilmirik. Hörmətli tamaşaçılarımız, siz elə süni gözəlləşməkdən danışdıq, bayaqdan plastik əməliyyatlardan, bax, bunlardan danışdıq.
Sizə söyləmək istəyirəm, Bakı şəhərində yerləşən Belna Estetik Mərkəzi gözəl xanımlarımız çalışırlar, fəaliyyət göstərirlər. Həkim kosmetolog Sadat xanım Həsənova bax orada çalışır ki, bütün kosmetoloji prosedurlar həyata keçirilir. Özünüzü botoks elətdirmək istəyirsinizsə, doğulardan istifadə eləmək istəyirsinizsə, qırışların aradan götürülməsini istəyirsinizsə, elə yolunuzu Belna Estetik Mərkəzdən salın. Təşəkkürlərimi bildirəm və çarxımızı izləyək. Ardınca isə gözəl bir ifa işləyəcək. Gözəl bir mənsuraya gələcək. Əgər gözəlləşmək istəyirsinizsə, Belna Estetik Mərkəzinə Sadat Həsənovaya müraciət edin. İndi də gəlmişəm botoksa. Bu cavanlaşmanı saxlamaq üçün Belna Estetik Mərkəzinə müraciət etsinlər. Bugün Sövdə xanıma cavanlaşma prosedurlarından biri olan Business Lady və yaxud da Smooth cavanlaşma proseduruna etdik. Əməliyyatsız, kəsiksiz, qansız, anesteziyasız üz dağıtma effektini almaq olur. Thank you.
təşəkkür edirəm. Minnətdarıq var olarsınız. Böyük sənətkara rəhmət eləsin Yaqub Məmmədov və Habil Əliyev. Və bu cəhargah muğamının bir şöbəsidir. Mənsuriyyə muğam burada yəni ritmik muğamı. Burada seygah yoxdur. Ancaq onu fikirləşib bura o böyük sənətkar elə ifa edib ki, artıq Mənsuriyyə seygahsız qəbul olunmur. Belə də tamaşaçılar tərəfindən. Əlbəttə ki, gözəl sənətkarlardan olsa sonra təbii ki, ilk olaraq gözəl, ifaçısı sizsiz. Doğrudan da çox möhtəşəm gənclər arasında siz ifa eləmişsiniz. Və əziz tamaşaçılarımı istəyirəm sizə sponsorumuz haqqında məlumat verin. Bizim ev mebel şəhərindən danışmaq istəyirəm sizə. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşən bizim ev mebel şəhəri. Çox geniş bir avto dayanacaq sahəsinə malik və fərqli qiymət strategiyasına görə bənzərsiz bir ticarət məkanıdır. 110 min metr kvadrat sahəni əhatə edir və nəinki Azərbaycanda, hətta Qafqazın da ən böyük mebel kompleksidir. Türkiyə, Malayziya, İtaliya, Çin və yerli istehsal olan mebellər satılmaqdadır. Hörmətli xanımlarımız yolunuzu gözləyirlər. Yolunuzu bizim evdən salın. Bizim ev həyatı sev. Çarxı izləyək və davam edək. Lap bez düzdüz əmək. Səhərdən bu boyda şəhəri gəzmişik. Heç nə bəyənmədik. Gəlin çıxaq gedəyirə. Evə niyə akşi? Bəs ara. Bəs qızın cəhizi? Əsəbləşməyə ehtiyac yoxdur. İndi mebel almağın çox asan yolu var. Qafqazda yeganə mebel şəhəri. 70-dən çox brend. İl boyu kampaniyalar. Yerində kredit və hədiyələr. Bizim ev mebel şəhəri. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda. Bəli, əziz tamaşaçılarımız, təşəkkürlərimizi bildirir bir daha bizim ev mebel şəhərinə. Və hal-hazırda bizə söylürlər ki, çoxlu sayda telefon zəngləri daxil olur. Hər birinə dərin təşəkkürlərimizi bildiririk. Və istəyirəm, təşəkkürlərimizi bildirək bizə baxdıqları üçün, izləri üçün. Filologiya elmləri doktoru, professor, 85 yaşlı Qara Mustafayevə salamlarımızı göndəririk. Təşəkkür edirik ki, baxır, izləyir, qonaqlarımız sizləri salamlayır. Filologiya elmləri doktoru, Zemfra xanım Vəliyeva hal-hazırda bizə baxır, izləyir. Dosent, deməli, Mirban xanım bizi izləyir. Təşəkkürlərimi bildirəm. Əməkdar rəssam Rais Rəsulzadə bizi izləyir. Təşəkkürlərimi bildirəm, çox sağ olsun və gözləyirik efrimizdə yenidən. Baxırlar, mövzumuzu da çox bəyənirlər, qonaqlarımıza da salamlarını göndərirlər. Təşəkkür edirik, çox sağ olun. Hər biriniz doğrudan da çox dəyərli bir insanlarsınız. Mən istəyirəm və təbii ki, Nara xanım, danışıqlarınızdan zövq aldıqlarını söyləyirlər, hətta onu da söyləyir. SMS-lər yazırlar bizə, SMS-ləri də oxuyum sizlər üçün, bayaqdan tamaşaçılarımız yazır. Salam, hər vaxtınız xeyr olsun, qonaqlarınızı salamlayıram. Bərdə rayonunun Gərənə kəndindən Qarayev Ceyhun yazır. Deməli, gözəl bir ifa işitmək istəyirik, Mənsuriyyəni çox bəyəndi, Allah can sağlığı versin. Təşəkkür edirik, çox sağ olun. Salam, sabahınız xeyirli uğurlu olsun, qonaqlarınızı salamlayıram, xoş gəliblər və deyirəm ki, insanın ürəyi gözəl olsun, xarici gözəlliyi düzələr. Bir sözlə, insan olsun. Tamaşaçı fikir idi. Salam, sabahınız xeyir olsun, Əmrə Xatun xanım. Çox gözəl qonaqlarınız var. Hər birinə Allah can sağlığı və uzun ömür versin. Və tez-tez efirlərinizdə, bax, belə dəyərli insanları görmək istəyirik. Doğrudan da gözümüz gözəlləşir, ruhumuz dincəlir. Sağ olun, insanın doğrudan da gözəl insanlarla həm söhbət olanda, həm insanın biliyi, savadı artır və bu səbəbdən də doğrudan da Dünya Televiziyası, xüsusən də bu sabah verişi mən deyərdim ki, müntəzim olaraq, bax, belə dəyərli insanları dəvət edirik, milli mənəvi dəyərlərimizə xidmət edirik və milli musiqimizə xidmət edirik və bu səbəbdən də dəyərli insanlarımızı dəvət edirik və özəl buraxılışlarımızda da ələ xüsus, yəni digər günlərdən fərqli olaraq, məxsus olaraq dəyərli insanları dəvət edirik ki, tamaşaçılarımız bir qədər mariflənsinlər və düşünürəm ki, zövq alırlar verilişimizdən. Ən azından bunu tamaşaçılarımızın zəngindən, SMS-lərindən bilirik, görürük və düşünürəm ki, bir televiziya olaraq, bir veriliş olaraq və bir verilişin aparıcısı olaraq bu bizim borcumuzdur və missiyamızdır ki, bunu da biz icra edirik, düşünürəm ki. Və davam edirik, hörmətli tamaşaçılarımız, mövzumuzla bağlı. Mətənd xanım, istəyirəm sizlə danışaq bir qədər. Bax, bu gözəlliklə bağlı, hər zaman gözəl xanımları görürük ətrafımızda. Daxilləri də gözəl olanlar var, zahiri də gözəl. Amma gözəl xanımlarımızın biraz başı bəlalı olur. Bu belədir, daha ədəddir bu. Niyə bax belədir? Gözəl xanımlar çox sevilirlər, çox diqqət mərkəzində olurlar. Deyilərə gözəl siman olana qədər gözəl bəxtin taliyyən olaydı. O da düzdür, o da önəmlidir, çox önəmlidir. Yəni, insan, elə insanlar var ki, o qədər gözəldir ki, amma həyatda onu heç bəxti taliyyə gətirmir. Elə də insanlar var ki, gözəl deyil, ancaq o qədər ona Allah gözəl bir həyat, gözəl bir, necə deyim, taliyyə qismət eləyir ki, heç inanmırsan ki, yəni bu
misal üçün bu qədər çirkin bir insanın necə gözəl. Yəni bu hamısı Allahın işidir. Hər bir şey Allahın əlindədir. Çox şükür olsun bugünkü günümüzə ki, insana ilk növbədə can sağlığı lazımdır. İlk növbədə özünə can sağlığı. Gözəllik bunlar, yəni, önəmli saymıram. İlk növbədə canı hamının sağ olsun, sonra bunlar ikinci dərəcəlidir bu gözəl. Daxili gözəllikdə, xarici gözəllikdə. Doğrudur, doğrudur. Ənara xanım, gözəllikdən suistifadə edən xanımlara və bəylərə münasibətiniz? Və xüsusilə də o bəylər var, Belə deyək də, hə, düzgün ruhladınız. Yəni, belə deyək də, nə bilim, gözəllik hər kəs üçün bir cürdür, bir individualdır. Yəni, bəylər yaraşıqlı olanda, belə deyək, daha çox özlərindən razı olurlar, özgüvənli olurlar, eləcə də xanımlar və düşünürlər ki, belə deyək də, hər zaman bu bizi ömrümüz boyu izləyəcək. Amma təbii ki, belə deyil. Amma deyəndə ki, gözəlin bəxti olmur, bu kimi inanclara təbii ki, önəm vermirəm. Nə üçün? Çünki əgər insan beyni sağlamdırsa, o belə deyək, seçimlərində bunu yamsıtmağı bacaracaq. Yox, əgər orada bir balaca problem varsa, düşünmə qabiliyyətində problem varsa, yəni insan 10 il öncəsini görməlidir. Bu da təbii ki, fundament düzgün qurulmalıdır ki, sən 10 il öncəni görə biləsən. Ən çox bu xanımlarda daha çox keçərlidir. Yəni, xanım ailə həyatı qurur. O bilir, 10 ildən sonra onun həyatı olar, şansı mövqədə ola biləcək. Yəni, onların intuisiyası bu qədər güclü olur. Amma canab heç vaxt bilə bilməz ki, 10 ildən sonra xanımın xarakteri necə olacaq, 5 ildən sonra o dəyişəcəkmi, dəyişməyəcəkmi. Və canablar hər zaman vizual görüntüyə nə qədər desələr də, inkar etsələr də çox önəm verirlər. Çünki onlar birbaşa gözlə aşiq olurlar. Və digər nüanslara daha sonra əməl etdirlər. Amma xanımlar şirin sözə, gözəl belə deyək, komplimentə hər zaman önəm verirlər. Çünki onlar hər zaman buna ehtiyac duyurlar. Və çox zamanda görürsün ki, hər zaman sevgidən və diqqətsizlikdən əziyyət çəkən xanımlar var. Bu da qarşı tərəfin ona olan, belə deyək də, diqqət zəifliyindən irəli gəlir. Bu çox önəmlidir insan həyatı üçün. Çünki sevgi, diqqət hər zaman insanı gözəlləşdirir və türklər demiş, hər zaman tazə tutur. Ənar xanım, söylürlər ki, bəylər gözləri ilə, xanımlar qulaqları ilə sevirlər. Nə demək? Biraz öncə onu qeyd etdim ki, bəli, çünki bunların təbiətdən arxitip elə qurulub ki, onlar vizual görüntü ilə sevirlər. Yəni, onlar vizual olaraq gözlə baxanda artıq bilirlər kim necədir, hansı xarakterə sahibdir və necə yanaşmaq olaraq xanıma. Hər xanıma individual yanaşa bilirlər. Yəni, onlarda bu təbiətdən verilmiş bir qabiliyyətli bir vergidir. Xanımlarımız Samayla biri desin, ay xanım nə gözəlsən və salam deyir, bu insandan yoxdur. Bir sujetimiz var, mövzumuzla bağlı. Sujetimizi izləyəcəyik Köyün xanımın təqdimatında və daha sonra isə mən istəyirəm sizlərə Mirvari City-dən danışım, elə çarxımızı da izləyək, hörmətli xanımlarımız. Artıq bir daha elə verilişimizin öncəsində söylədiyim kimi, xanımlarımız söyləməyəcəklər ki, mən istəyirəm digər bir xarici ölkələrə gedim, sanatoriyalara gedim, istirahət məkanlardan gedim. Xeyr, ehtiyac qalmayacaq. Çünki əgər sizin mənziliniz Mirvari City-dəndirsə, artıq siz elə özünüzü istirahət məkanındakı kimi hiss edəcəksiniz. Həm uşaqlarınızın, həm özünüzün əyləncəsini təşkil edən əyləncə məkanları var, idman kompleksləri var, 24 saat güvənlik sistem və yaş obyektləri ilə 5 ulduzlu həyat yaşamaq hər birinizin yolunu gözləyir. Mirvari City-yə dərin təşəkkürlərimizi bildirik. Çarxımızı izləyək və ardınca sujetimiz davam edəcək. Sumqayıt şəhəri dənizkənarı bulvarda yerləşən Mirvari City yaşayış kompleksində hər kəsin xəyal edə biləcəyi möhtəşəm dəniz mənzərəli mənzillər sizin həyatınıza rəng qatacaq. Artıq sanatoriya, tətil və istirahət mərkəzlərinə getməyə ehtiyac yoxdur. Siz bu gözəl anları hər gün evinizdə yaşayacaqsınız. İşıqlı və geniş mənzillər, mərkəzləşdirilmiş 24 saat güvənlik sistemi, yeraltı avtodayanacaq, açıq havada, uşaq, idman və əyləncə parkı, yaşa obyektləri. Bir sözlə, 5 ulduzlu həyat yaşamaq sizi gözləyir. Mirvari City, xəyallarınızdakı yaşayış kompleksi. Salam, dəyərli tamaşaçılar. Hər dəfə olduğu kimi, bu günlərdə yeni bir mövzu ilə sizlərin qonağıyıq. Bugünkü mövzumuz xarici, yoxsa daxili gözəlliyə önəm verilir. İndi isə gəlin sorğu keçirəyim və görəyim ki, xarici, yoxsa daxili gözəlliyə önəm verilir. Xarici
xarici gözəlliyə üstünlük verirsiniz, yoxsa daxili? Əlbəttə, insanın daxili gözəlliyi yüksək olsa daha yaxşıdır. Daxili gözəllik çox gözəldir, yaxşıdır. O, xarici gözəllikdən üstündür. Xarici gözəllik ötəridir. Daxili gözəllik isə əbədidir. Həmişə qalır. Ona görə də daxili gözəlliyə mən həmişə üstünlük verirəm. Əlbəttə ki, daxili gözəlliyə üstünlük verirəm. Əsas insanın daxili gözəl olmalıdır. Daxili gözəl olanda onun üzünə çıxır. Təbii ki, daxili gözəllik. Nəyə görə belə düşünürsünüz? Daxili gözəl çox önəmlidir. Xarici gözəlliyə üstünlük verirsiniz, yoxsa daxili? Daxili. Nəyə görə? Onun daxili, yəni gözəli başqa şeydir, daxili gözəl. Hər bilinir deyən ki, daxili gözəliniz olmalıdır. Əziz tamaşaçılar, bugünlük bu qədər. Sağ olun, sağ ol, qalın. Dili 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 d
Çox sağ olun, var olun, gözəl ifaya görə. Aslında təbii ki, bizim milli musiqimiz, xalq mahnıları böyük yani yer alır. Allah mərhum sənətkarımız Qədir Rüstəmova rəhmət eləsin. Çox gözəl ifaydı bu mahnı, onun repertuarından xalq mahnımız. Seçim gözəl onda Mətanət xanım. Gözəl olur, həqiqətən. Əlbəttə ki, hər yəni mahnını da, hər muğamı da, hər insan, hər kəs bacara bilmir axı. Təyyar müəllimin ifaları hamısı çox çətin. Məsuriyyə muğamı kimi, yəni çətin bir muğam yoxdur. O qədər gözəl onu ifa eləyibdir ki. Yəni mən inanmıram bundan sonra da kimsə onu, yəni o səviyyədə ifa eləyə, o cür profesional ifa eləsin. Və insan ifasını dinləyəndə onun daxili, necə deyim, səviyyəsi, şəxsiyyəti, xarakteri də sanki görünür. Bəli, görünür. Həqiqətən. Ənarə xanım, bax, biz danışırıq daxili, xarici gözəlliklərdən. Yanınıza bir çox pasiyentlər gəlir, yəni sizə müraciətlər olunur, bilirəm ki, mən. O xarici görünüşdən kompleksə düşüb, artıq psixoloji durumu körlanan insanlar varmı? Hansı ki, ailə qruplar və bəy tərəfindən hansısa bir, belə deyim də, qüsurları tez-tez onun, belə deyim də, diqqətinə çatdırılır, sənin bu simanda və yaxud da hansısa bir cizgində, belə deyim də, xoşa gəlməyən nələrsə var, bu da xanımın kompleksinə gəlib çıxarır və təbii ki, psixoloji durumunda problemlər yaradır. Yox, onun elə bir kimdəsə qüsur varsa xarici görünüşündə, onun qarşı tərəfə deməyə ehtiyac yoxdur, onlar sadəcə o qüsurlarını bilirlər. Amma sizə deyim ki, xeyr, onun üzünə vuran insanlar olan ətrafında, yəni mənim təcrübəmdə olmayıb, kimsə ondan kompleks keçirsin, kimsə məni təhqir etsin, yox, əksinə. Çünki o cür insanlar o qədər özgüvənli olub, özlərini o gözəl təqdim etməyə bacarırlar ki, məsəl üçün səs tembirləri ilə, hərəkətləri ilə, nəvazişləri ilə o qədər qarşı tərəf özlərini gözəl təqdim edirlər ki, və bu səbəbdən də onlar bundan çox vaxt əziyyət çəkmirlər. Əslində sizə deyim ki, onlar daha çox özgüvənlidirlər, öz inamlıdırlar, nəinki gözəl xanımlar. Bax, bunu sizə şəxsi təcrübədən deyə bilərəm. Hər zaman gözəl xanımlar özlərində qüsur axtarmağa çalışırlar. Sanki yenə nəsə çatmır. Amma ki, belə deyək, baxırsan ki, ideal gözəlliyə sahib deyil, amma o qədər özündən razı, o qədər özgüvənlidir ki, və bu səbəbdən də elə insanlar daha çox uğur əldə edir, nəinki gözəl xanımlar. Biraz öncə siz qeyd etdiniz ki, onlar şanssızdırlar. Yox, sadəcə həmin insanlar, belə deyək də, o gözəlliklərindən gözəl xanımlar düzgün və lazım mövqədə yararlana bilmirlər. Yaxşı mənada deyək, sözün əsli mənası yararlana bilmirlər. Onlar düşünürlər ki, elə mən gözələmsə, hər şey hər zaman mən istədiyim kimi olacaq. Xeyr, çünki onlar təqdim edə bilmirlər. Onlar məsəl üçün aksentində müəyyən problem olur, danışanda insanı yorur və yaxud da ki, hərəkətləri qeyri adekvat olur. Yəni, davranışlarını bilmirlər, getdiyi yerdə, hansı bir müəyyən məclisdəmi, kütlə arasında özlərini, məsəl üçün, elə lazım olmaya hərəkət edirlər ki, qarşı tərəfə birbaşa atır, qıcıq verir. Bax, düzgün vurgulayır həqiqətən də Nara xanım. Mən çox qarşılaşmışam ki, baxırsan ki, insandan, yəni simasına baxırsan, çox problemlər var. Yəni, bu aşkar görünəcək səviyyədədir və digər bir rəfiqəsi də var, çox gözəl bir xanımdır. Siması da gözəldir, daxili gözəldir. Amma insanda bir özünə güvən var, bir özünə güvən var insanda və nə bilim, sadəcə məhdə qalırsa. Dolu insanlardır. Hə, həllər o zaman özlərindən razı bir məxluq olurlar, belə deyək. Yəni, deməli, fundament düzgün qurulub və onlar özgüvənli şəkildə böyüyüblər. O da olan valideynlərin uğurudur. Qarşı tərəfdə, yəni əks cinsdə bir qıcıq yaratmırmı? Çünki müəyyən hallarda biz rastlaşırıq, bu nədir, insan özündən çox güvənir, özündən çox razıdır, bu kimi suallardan tez-tez qarşılaşırıq, hansı ki elə olmayan hallarda. Amma yəni, əsl belə olan xanımlarda əks cinsə qarşı bir qıcıq yaratmırmı? Qarşı tərəfin gözəl xanıma qarşı qıcığı. Yox deməzdim, niyə qıcıq yaransın ki? Əslində onların özgüvəni... Söyləmirlər, nəyinə güvənirsən belə qarşısa? Onların özgüvəni o əslində qarşı tərəf dildə digər sözləri işlətsilər də ona xoş gəlir. Onlara xoş gəlir bunun özgüvəni. Bir siz necədir? Yəni, əgər siz deməsəz, məndə müəyyən qüsur var, qarşı tərəf onu bilməz. Siz deyəsiniz ki, ay, deyəsən, kiloluyam, ay, nəsə olub, bir balaca kökəlmişəm, deyəcə, ay, doğrudan sən kökəlmişəm. Bəlkə çox onu görmürdü. Siz o qədər deyirsiniz ki, deyir, hə, sən köksən, mən gedim digər, məsəl üçün, arı xanına xoşuma gəlir, onlarla ünsiyyət daxil olum. Yəni, bu qarşı tərəfi, belə deyək də, qıcıqlandırmaq sizin sözünüzdən, hərəkətinizdən asılıdır. Yəni ki, kişilər qadınların, belə deyək, əl işidir. Onu necə formalaşdırsan, o cür də cəmiyyətdə özünü nümayiş etdirəcək. Çox gözəl fikirdir əslində. Təyyar müəllim, bəs sənət aləmində, bax bu incə sənət aləmində bayaq da söylədiniz ki, insanlar da cəmiyyətdən ünsiyyətdə oluruq, təbii ki, gözdə görünən simalarsız da mütləq şəkildədim ki, bizim xarici görünüşümüz yerində olsun. İnsandır, o qədər gözəl səsi var, sənəti var, şəxsiyyəti gözəldir, xaricində bir problemlər var, zahirində bir problemlər var və bu özündə insana bir özünə güvənsizliyi yaradır və bu səbəbdən özünü təqdim eləmir və o istedad da itir, batır. Bax, yəni, lazımdır deyəndə ki, baxır ona kim qulaq asır. Publikası kimdir? Elə publika var ki, sənətə, sözə, musiqiyə qiymət verir.
elə publikada var ki, elə quruca vid fasona belə deyək də görkəmə qiymət verir. O baxımdan, yəni sənətə verən qiymət verən insanlar həmişə olub. Yəni ki, o dərəcədə vacib deyil. Yəni insan var ki, biz hal-hazırda indiki vaxtda bizlə bərabər xanəndələr var ki, çalışırlar. O belə deyək, xarici görkəmi o qədər belə yaraşıqlı deyil, mükəmməl deyil. Ancaq girir hansısa bir tədbirdə elə gözəl ifa edir ki, elə gözəl ifa edir ki, məsəl üçün o konsert salonu qalxır ayağa. Bilirsiniz, o artıq onun o görkəmi rol oynamır. Siz insanlar var ki, mən qeyd elədim bayaq, bir gün saatlarla qulaq asarsan o insana doymazsan. 5 dəqiqə söhbət eləyər, bezərsən o şəhərdə. Söz bitdi. Tamaşaçımız var, görə nə söyləyəcək bizə? Alo. Alo, salam, əleyküm. Əleyküm, salam, buyurun. Necəsiz? Yaxşı yox, çox sağ olun, sizlər yaxşı olun. Çox sağ olun, mən də yaxşıyam. Qonaqlarınızı da salamlayıram, hər birini ayrı-ayrılıqda. Müğənnimizə də təşəkkür edirəm, xanəndəmizə, daha doğrusu. Buyurun. Çox sağ olun ki, dəvət etmişsiniz. O ki, qadın mövzu haqqında onu deyə bilərəm ki, bayaqdan xaricdən də danışdıq, daxildən də danışdıq. Amma elə insanlar xaricdən çox gözəl görsənirlər. Amma ki, danışdı ha, dillərinin o zəhər, o dillərinin o acılığı ilə, o gözəlliklərini alt-üst edirlər. Ona görə də məncə həm daxili, həm xarici, ikisi də bir arada olanda daha gözəl olur hər şey. Amma ki, bu həyatda yaşayırıqsa, hər ki, pis yaxşı. Hamısı var da, necə deyim, indi başa sala bilmirəm. Aydındır fikirləriniz, həyəcan arxan. Təşəkkür edirik, xanım, çox sağ olun zənginizə görə, minnətdarıq. Bəli, həqiqətən də o bir misal var, Nara xanım, Məfənd xanım. Deyir ki, hər birimizin içində o agresivlik, o eqaizm, o paxıllıq, o həyatsızlıq hər şey var, yəni daxilimizdə var. Onun hansını mələk də var, şeytan da var, onun hansını formalaşdırmaq artıq özümüzə qalır da. Müddən asılıdır və düşdüyünüz mühitdən asılıdır. Elə mühit var ki, tələb edər ki, siz agresiv olasınız, məcbur edəsiniz o pişiyin ayağını tapdalamaq söhbəti də. Elə mühitdə var ki, o agresiv ola bilərsən, onu bastırmağa məcbur olarsan. O qədər gözəl mühitdə düşə bilərsən ki, onu bastırmağa məcbur olarsan. Deyirsən ki, abi, buna layiq deyil. Səbrin də daşdığı məqamlar olur. O sözsüz, o sözsüz. Amma yenə də nə qədər səbir yaxşıdır. Təşəkkürlərimizi bildirik və sponsorumuz haqqında məlumat vermək istəyirəm sizlərə. Savalan Möbliyevi haqqında Sumqayıt şəhərində yerləşən 17-ci mikrorayon Məhəmməd Əsədov küçəsində Savalan ailəsinə təşəkkürlərimi bildirəm və salamlarımı göndərəm gözəl kollektivə. Bütün bax, elə danışırıq o bayaqdan ki, insanı necə qarşılamaqdan, gözəl simalardan, çox gözəl xanımlar, mən özüm getmişəm, doğrudan da dəyərli qonaqlarım, çox gözəl simalı insanlardır. İnsan nəyi bəyənməsə belə artıq almaq istəyirsən ki, bu xanımların yetər ki, könlü xoş olsun. Düzdür, təbii ki, orada bəyənilməyəsi bir şey yoxdur. Zövqlər müxtəlifdir və hər kəsin zövqünə uyğun olan rəng çeşidlərində gözəl mebel dəstələri var. Amma olmasaydı da belə o xanımların gözəl simasını görsən, oradan əli boş çıxmaq istəmirsən, doğrudan da. Və heç bir zaminsiz, heç bir arayışsız, elə yerindəcə sənədləşdirməklə ürəyinizdən keçən bütün mebel dəstələrini kreditli şərtlərlə, amma faizsiz kreditli şərtlərdən əldə edə bilərsiniz. Təşəkkürlərimi bildirəm, çarxımızı izləyək və davam edək. Xanım, özünüzü təqdim edin. Mən Sayalı. Biz bir ay olmaz ki, biz Savalan Mebel evinə gəldik, gördük, bu gözəllikləri gördük, bəyəndik. Öz yeni evimizə buradan mebel almağa qərar verdik. Özümüz üçün yataq dəsti, qonaq dəsti, mətbəx mebeli seçməyə gəlmişik. Onu da qeyd edeyim ki, tək şəxsiyyət vəsiqəsi ilə yerindəcə sənədləşdirmişik. Götürmüşük keyfiyyətindən, ən əsası gülərüz personaldan. Çox razıyıq, hamısına təşəkkürümüzü bildiririk. Bütün qız köçürənlərə, ondan sonra yeni ev alanlara, mebel almaq istəyənlərə müraciət edirəm ki, Savalan mebelə gəlsinlər. Əziz tamaşaçılarımız, mən gəzdim, çox gözəl qonaq, yataq və mətbəx mebelləri var. Amma mən bu günləri nədənsə zövqümə uyğun, bax bu yataq dəstidir, çox bəyəndim. Adı King 2017-dir, yəni son dəbə uyğun.
Qiymətini bilmək istəyirsinizsə, qiymətini də açıqlayacağım sizlər üçün. 3000 manatdır. Ürəyiniz istəsə, bəyənsəniz, gəlib söylürsünüz ki, Əminə xatun 2500-ə söyləmişdi. 2500-ə, bax bu gözəl yataq dəstini əldə edəcəksiniz. Və çox özəlliyi ondan ibarət ki, həqiqətən də içi çox genişdir. Yəni, ürəyiniz istəyən qədər geyimlərinizi asa biləcəksiniz. Çox bəyəndim və yataq dəstində daha çox bəyəndiyim bir özəlliyi ondan ibarətdir ki, geniş olsun və çəkmələri çox olsun. Çox gözəldir, həqiqətən də çox zövqə uyğundur. Elə yerindəcə sənədləşdirməklə, heç bir zaminsiz, arayışsız gəlirsiniz, daxil olursunuz mənim kimi savalan mebel evinə, sizi gülər üzünlə qarşılayırlar və söylüyorsunuz ki, mən bu mebel dəstini bəyəndim. Elə təkcə şəxsiyyət vəsiqəsinizi göstərməklə əldə edirsiniz və aparırsınız evinizə. Çox asan, rahat. Sənə yurdum, mehriban ana yurdum.
Mən əziz anayudum Mihriban anayudum Ən əziz, ən əziz Mihriban anayudum Təşəkkür edirəm, Fərməm, çox sağ olun, var olasız. Sənətkarımız Əlbaba müəllimə can sağlığı versin, usta sənətkarımız onun bəstəsidir. Bax, mənə söylürlər ki, həqiqətən də tamaşaçılarımız çox saylı zəngləri var. Sadəcə olaraq, hər kəsi qoşa bilmirik, efirə nəzərə alsınlar bizi. Çünki bugünləri gözəl ifaları və gözəl söhbətləri dinləmək istəyir. Amma SMS-ləri oxuyacağım. Vəfa xanım Abbasova bizə yazır. Respublika Qadınlar Cəmiyyətinin sədri müavini salamlarımızı göndərir Vəfa xanıma. Yazıb, salam, bu sabahın nə gözəl qonaqları var. Bu sabah bizə çox gözəl ovqat bəxş etdiniz. Təyyar müəllimə, Mətanət xanıma, Ənarəmi, gözəl əmrəmi salamlayıram. Səhər superdir Dünya TV. Sadiq balamızım. Çox da olmalan bir insandır bizə, həqiqətən elə siması qədər də daxili göz olan insandır, Nayxan. Sadiq balamızın həm ad günü, həm də deməli, müsəlman olmağı münasibəti ilə anası Həcər, atası Əliyağa göz aydınlığı verir. Nənəsi Gülbəniz xanım, babası Natiq bəy, dayısı Şahin, xalası Mehriban və Vəfa xanımın adından təbrik edirik. Bütün dünya televiziyası qoşulur, bax bu təbriklərə, bizə təbrik edirik. Sadiq balamızı Allah uzun ömür nəsib eləsin inşallah və valideynlərə hər zaman baxıb sevinsinlər. Amin, amin, əsas məsələ. Və daha sonra SMS-lərimiz gəlir, SMS-lər oxumasıram, hürmətli xanımlarımız və bəylərimiz sizlər üçün. Bizim Instagram səhifəmizə və eyni zamanda Facebook ünvanımıza zənglər gəlir. Paytaxtımızdan zəngimiz var, mövzu ilə bağlı. Tamaşaçımızı gözlətdirməyə qəbul eləyək. Alo. Buyurun, eşitmək istəyirik sizi. Salam əleyküm. Əleyküm, salam. Allah verdi ki, yaxsınız, sizin narahat edəyəm. Çox gözəl, buyurun. Çox sağ olun, mən sizin mövzunuzu bəyənirəm. Təyyar müəllimi, Mətanət xanımı, Mətanət xanımı da salamlayıram. Hər konağınızı salamlayıram. Təyyar Türk dünyasının fəxridir. Eşq olsun Təyyara, eşq olsun Mətanət xanıma, gözəl bəstəkarımıza. Mən onların hər ikisini salamlayıram, hər üçünüzü salamlayıram, hər hamınızı salamlayıram. Gözəl sözü bədən üzvüdür. Göz, əl, hər ikisi bədən üzvüdür. Gözəlliyi göz görəndə, qəlb duyanda gözəl nur gəlir, üzə təbəssüm gəlir, dodağa gülüş gəlir. Gözünüz nurlu olsun, üzünüz təbəssümlü olsun, dodağınız gülüşlü olsun deyirəm. Və bu gözəl, bu gözə ifa ilə Təyyar bizlərə çox, nə bilim, bir ləzzət eləri öz ifası ilə. Təyyar həmişə ləzzətdir. Təyyar özündən sonra nə qədər Azərbaycan muğam var, Təyyar var. Eşq olsun, salam, hər birinizə gözəl günlər arzulayıram. Mətanət xanım da salam deyirəm. Çox sağ olun. Ona da öz səmimi, öz xoşarzalarınızı. Minnətdarıq var olasınız. Biz sizə çox minnətdarıq. Sizin gözəl şiirlərinizin vurğunu yox. İnşallah yaxın günlərdə sizin o gözəl şiirlərinizdən bir nəğmə yazacaq. İnşallah, inşallah. İfa eləyəcək. Çox sağ olun. Yəni, Qarabağımızda Ağdam rayonunun, yəni Ağdam rayonundandır. Çox görkəmli, yəni tanınmış bir, yəni bu el arasında deyək, tanınmış bir şairdir. Oddalovlu şairdir. Şeirləri də ki, deyir, yəni saatlarla qulaq atsan, doymasan, deyirsən birində deyəm, birində. Yəni, çox gözəl bir şairdir. Biraz gecikmişik onun sözünə yazmağa. İndi üzrlü hesab eləyər yəqin ki, biz inşallah yaxın günlərdə sizin şeirlərinizdən istifadə eləyərik. Çox sağ olun diqqətinizə görə. Bax, xoşbəxtliyimiz ondadır ki, bizim Ənarə xanım, bizim verilişimizə ziyalı insanlar baxırlar, izləyirlər. Qürur vericidir ki, o işlərindən belə də çox vaxtında o dünya televiziyasını açıb bizi izləyirlər. Xüsusən də bu sabah verişini son zamanlar diqqətdədir və izləyənlərin sayı maşallah deyək. Maşallah olsun, maşallah olsun. Bu da sizin uğurunuzdur. Təşəkkürəm, hamımızın bərabər. Prodüserimiz Alimin uğurudur. Potensialınızı göstərirsiniz və bu da tamaşaçılar, layiqli tamaşaçılardır ki, sizə qiymət verməyi bacarır. Alim də boğulaya bilir. Bəli, bəli. O heç vaxt bizi yaddan çıxartmır, dəyərləndirir, həmişə dəvət edir. Sizlər sağ olsun. Dünya televiziyası sağ olsun. Təşəkkür Bir çox gözəl səhnə belə deyək də, efir məkanı ola bilər, çox yaraşıqlı efir məkanı ola bilər, o baxımsız olar. Bu da sizdən asılıdır ki, aparıcının birbaşa üzərinə düşür ki, siz bu tamaşaçı kütləsini toplaya bilmirsiniz. Təşəkkür edəm, çox sağ olun.
küçük yaşlarından hani uşaq verilişler aparardı. Sonra get-gedə maşallah indi büyük hanımdı, gözəl, çok gözəldi. Verilişinə uğurlar arzu edirik. Bütün dünya televiziyasına. Mən keçən verilişlərə bildim. Məlumatlı aparıcısınız çox. Birdən görürsünüz, bizə suallar verirlər jurnalistlər. İndi hamısını Allah canını sağ eləsin. Bütün sənətkarları, sənət adamların hər zaman jurnalistlər işıqlandırır. Amma birdən görürsünüz, deyirlər ki, sizin Şah İsmail oynuyorsunuz, hə? Deyirəm, bəli. O haradadır? O filarmoniyadadır, hə? Artıq bilmirsən, nə müsahibə verəsən artıq buna. Məlumatsızdır. Məlumatsızdır, əlbəttə ki. Filarmoniyada konsertlər olur. Opera tamaşaları təbii ki, operada olur. Belə deyək. Elə bir sahədir ki, daim araşdırmaçı olmalıdırlar və ən azı efirə qonaq çağırırsınızsa və yaxud da ki, müsahibəyə gedirsinizsə mütləq şəkildə qarşı tərəf haqqında boluca məlumata sahib olmalı. Sanki tanımadığın insan haqqında nə danışacaqsan, o sahədən də elə Əminə hər zaman öz üzərində işləyən bir xanımdır. Təbii ki, aldığımız təhsil salamlarımızı göndərir bütün Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəllim kollektivinə. Həqiqətən də çox böyük əziyyətləri olur doğrudan da bütün tələbələrin üzərində. Bir daha salamlarımı göndərim. Tovuzdan zəngimiz var. Qəbul eləyək. Alo. Alo. Bəli. Sabahınız xeyir olsun. Biz oradakı qonaqların hamısını salamlayırıq. Çox sağ olun. Zəng eləyən Tovuz rayonunun Alaçöl kəndindəndir. Biz oradakı qonaqlardan fəxr eləyirik. Ələxsiz Təyyar müəllimdən. Ailəlikcə Təyyar müəllimi çox istəyirik. Çox təşəkkür edirəm. Sağ olasınız. Onun mahnıları hamımızın xoşuna gəlir. Onun mərifəti, tərbiyəsi, əxlaqı, yaraşığı, hamımızın rəyimizcədir. Hamımız onu çox istəyirik. Xoşumuza gəlir Təyyar müəllim. Çox sağ olun. Allah sizə çox istəsin. Onu xoşbəxt olsun. Var olasınız. Çox sağ olun. Dəyərli tamaşaçım. Siz o qədər çox istəyirik. Onun mahnıları oxudan kimi televizorda. Biz ona diqqətlə qulaq asırıq. Minnətdarıq. Var olasınız. Allah can sağlığı versin. Bütün Tovuzlara salamlarımızı göndəririk. Bir ifası kimi bundan gözəl bir şey yoxdur. Ki, tamaşaçı sənə, bu əslində ifasılar üçün stimuldur. Haradasa fikirləşirsən ki, yox, azacıq da olsa mən haradasa sövqü oxuşa bilirəm. Doğrudan da bu hissi heç nə əvəz eləmir. Mən tamaşaçımıza öz təşəkkürümü bildirirəm. Səhər-səhər baxır, dinləyir təbii ki. Yenə deyirəm, bu da sizin verilişin uğurudur təbii ki. Təbrik edirəm sizi. Biz elə əbəs yerə söyləmirik ki, tamaşaçıların sevdiyi, seçdiyi insanları dəvət edirik. Valla, yəni kimləri arzu edirsinizsə, kimləri görmək istəyirsinizsə, çalışırıq ki, mütəmadi olaraq həmin insanları dəvət edək. Sponsorumuz haqqında sizlərə məlumat verim və ardınca isə gözəl ifa işləyəcəyik bir daha. Belna Estetik Mərkəz haqqında sizlərə danışmaq istəyirəm, hörmətli xanımlarımız. Diqqətlə dinləyin, zəhmət olmasa. Bakı şəhərində yerləşən Belna Estetik Mərkəzə təşəkkürlərimi bildirirəm. Bütün komandaya, bütün çalışan peşəkar həkimlərimizə, kosmetoloqlarımıza və sözün əsl mənasında öz işini bilən, təcrübəli kosmetoloqlarımız, həkimlərimiz fəaliyyət göstərirlər orada və onlardan biri də elə Səadət xanım Həsənovadır. Salamlarımızı və təşəkkürlərimizi bildirik. Xanımlarımız, gözəlliyinizə biraz da gözəlliyə qatmaq istəyirsinizsə və cavan görünmək istəyirsinizsə, olur ki, müəyyən yaş həddinə gəlib çatır xanım, artıq komplekslər yanır ki, istəyirəm yaşımdan, olduğum yaşdan daha cavan, daha gənc görünüm. Bax, bu səbəbdən fəaliyyətdədirlər Belna Estetik Mərkəzi, bütün komandası ilə bərabər bütün kosmetoloji prosedurlar həyata keçirilir. Ürəyinizdən hansı kosmetoloji prosedur keçirsə və daha çox simanızda, üzünüzdə hansı prosesə ehtiyac varsa, həmin o prosedurlar həyata keçirilir. Yolunuzu sadəcə Belna Estetik Mərkəzindən salmağınız kifayətdir. Çarxımızı izləyək və daha sonra isə Əli Baba Məmmədovun bəstəsi olan Mənim Azərbaycanım ifası gəlecək və təbii ki, Təyyar müəllimin ifasında. Əgər gözəlləşmək istəyirsinizsə, Belna Estetik Mərkəzinə Səadət Həsənovaya müraciət edin. İndi də gəlmişəm botoksa. Bu cavanlaşmanı saxlamaq üçün Belna Estetik Mərkəzinə müraciət etsinlər. Bugün Sevda xanım cavanlaşma prosedurlarından biri olan Business Lady və yaxud da Smus cavanlaşma proseduruna etdik. Əməliyyatsız, kəsiksiz, qansız, anesteziyasız diz dağıtma effektini almaq olur.
Kristal Abşeron'dan özel bahar hediyesi. 20% ilkin ödeniş. 60 aya kimi ödeme imkanı ile. Sumqayıt'ta tam təmirli, çıxarışlı, dəniz mənzərəli mənzil sahibi olun. Təmirdə İtalya, İspanya, Almanya istehsalı materiallardan istifadə olunur. Təmirə bütün hamam aksesuarları da daxildir. Ətraflı 018-64-2-0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Mənzillər çıxarışla təmin olunur. Zəhmət hünər vətəni Sülh sevərlər məskəni Zəhmət hünər vətəni Sənə qoşdum nəğməni Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Şöhrətim şanım Mənim Azərbaycanım Şərəfim şöhrətim şanım Həsin min neymətli bəhrəsin Həsir gəməz döv Həsin min neymətli bəhrəsin Dosta açar süfrəsin Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Şöhrətim şanım Mənim Azərbaycanım Şərəfim şöhrətim şanım Cheers!
olsun, ətər mənim, var olasız. Görkəmli sənətkarımız yenə çox sağ olsun, Allah ona can sağlığı versin. Əlbəbə Məhmədova. Artıq neçə illərdir, uzun illərdir bu mahnı ifa olunur. Və mən onu qeyd edim ki, artıq Əlbəbə müəllim onun birdən görsüz təklifi ilə hansısa mahnısına müraciət edirəm. Yəni, bir mahnı yazıb, sırf onu mənim üçün, yəni o da Azərbaycan adlanır. Və özü ilə məsləhətləşirəm. Çünki özüm, belə deyim də, hərə öz beynimin, belə deyək, musiqisilərlə birləşirik. Öz ürəyimizdən gələn hissləri o mahnılara cəmləşdirir. Ancaq Əlbəbə müəllimlə təbii ki, razılaşdırırıq. Artıq 5-6 mahnı belə işləmişik Əlbəbə müəllim mahnılarına. Bu da çox xoşu gəlir, bəyənir. İnşallah mən belə başa düşürəm ki, hələ 10 illi mahnıları var ki, tamaşaçılarımız da az eşidir. İnşallah onlar da ərsəyə gətirəcək. Allah səsinizi var eləsin, valla. Və bir məsələyə çox diqqətlə Vətən Xəmənar xan fikir verdim. Deməli, tərməm ifa eləyir və o Azərbaycanın gözəlliklərini tərənnüm elədiyicə bir fəxr hissi ilə də ona görə artıq o fəxrlə, o qürurla tərənnüm eləyir və o mahnını dinləməmək mümkün deyil, həqiqətən də. Siz biləsiniz ki, bir qürur var və təqdim eləyir insana mahnını. Siz biləsiniz ki, bunu yəni vətəndə öz xalqın içərisində oturan o ifa edəndə başqa bir hissdir. Ancaq bunu xarici dövlətdə ifa edəndə o da bambaşqa bir hissdir. Valla inanın ki, simanızdan artıq bəlli idi, bir qürur hissi ilə, fəxr hissi ilə, fəxarət hissi ilə. Mən onu qeyd dedim ki, bu xanəndələr içərisində, yəni ümumiyyətlə, yəni belə bir araşdırma var, ifaçılar içərisində demək olar ki, ən çox vətənpərvərlik mövzusuna müraciət məndər ki, ona yaxın mahnı belə. Çox gözəl. Birini də sonda dinləyəcəyik inşallah. Çox təşəkkürlərimi bildirəm sizə. Xanəndə Səfər Məmmədovan. Salamlayırıq Səfər müəllimi. Çox-çox salamlarımızı göndərir. Minnətdarıq ki, baxır, izləyir. Nəvəsinin bu günləri doğum günüdür. Bütün yaradıcı qrupumuz adından, öz adımızdan təbrik edirik və təbii ki, gözəl xanəndəmiz Həbib müəllimin də adından təbrik edirik. Allah can sağlığı versin, söylürük. Xoş günlərin görəsin inşallah, Səfər müəllim. Allah var eləsin sizləri də. Və hürmətli tamaşaçılarımız nəzərinizə çatdıraq ki, inşallah ki, bu bazar günü, istirahət günü, Nara xanım, biz gedəcəyik çəklişdə olacaq, artıq siz bilirsiniz. Bilgəhdə olacaq, artıq keçən həftə, bax, Bilgəhin tarixi haqqında sizlərə məlumat vermişdik, tanıtdırmışdıq və inşallah ki, bu bazar günü də kollektivimizlə bərabər çəklişdə olacaq və növbəti həftəmizin 4-cü günü inşallah siz tamaşaçılara təqdim eləyəcəyik ilə çəkdiklərimizi, gördüklərimizi bilirəm ki, bizi gözəl şəkildə qarşılayacaqlar. Çünki bir halda ki, Azərbaycan vətəndaşıyıq və Azərbaycan hansısa bir yerinə, diyarına gedirik, orada bilirəm ki, qonaqpərvərliyi var sözsüz. Və təbii ki, amma özləri dəvət edirlər bizi, doğrudan da görmək istəyirlər bizi. Bu səbəbdən biz də təbii ki, həmin ilə sizin sözünüzə dəstək verəcək və gələcək inşallah. SMS-lər var, SMS-i oxuyacam və birazdan bir sualım var. Bir xanımımız əslində o sualı bizə verdi ki, bu sualı siz tamaşaçılara ünvanlayaq və hər halda ki, cavabınızı verəcəksiniz. Tamaşaçımız bizə yazır. Salam Əminə Xatun xanım, sizi və qonaqlarınızı salamlayıram. Əgər insanda insanlığa xas olan xüsusiyyətlər cəmləşibsə, əlbəttə ki, o insan həm daxilən, həm də xaricən gözəl olar. Daimi izləyiciniz İsmayıllı rayon Lahıc qəsəbəsindən Ülkər xanım bax bunu bizim üçün yazdı. Çox sağ olsun, razıyıq fikirlərinizlə, düşüncələrinizlə. Və bizə Elnarə xanım yazır. Sabahınız xeyir Əminə Xatun xanım, qonaqlarınızı salamlayıram. Daxili gözəlliyi önəm verən verirəm. Mən istəyərdim ki, hamı da belə olsun. Ağcabədidən yazdılar bax bunu bizə. Elgiz yazır Bərdədən. Salamlayırıq Elgiz səni. Təşəkkürlərimizi bildiririk ki, bir verilişimiz belə olsa qaçırmırsan, izləyirsən hər zaman. Sabahınız xeyir. Bütün qonaqlarınızı salamlayıram. Bərdədən mövzula bağlı fikrim hər iki gözəllik vacibdir. Bu da tamaşaçımızın subyektiv fikri idi. Bütün SMS yazanlara təşəkkürlərimi bildirəm və bir tamaşaçımız bizə yazır Gəncədən. Salam, hər vaxtınız xeyir olsun. Bugünkü verilişinizdən inanın səmimiyyətimə böyük zövq aldıq. Təşəkkür edirəm. Elə Nara xanım da bayaqda mənə söylür ki, tərməm ifa ilə zövq aldım. Buradan da. Və bizə baxırlar hal-hazırda. Aha, ən saylı hərbi hissənin əsgərləri bizə baxırlar. Xasay İbadov. Zəng vurur. Aha, nə söylüb? Zövq aldığını söylüyor və xüsusilə də Ənar xanım, sizin gözəlliyinizdən həm də çıxışınızdan zövq aldıqlarını söyləyiblər. Çox sağ olun. Və təşəkkürlərini bildiriblər ki, vəli bu gözəl çıxışları eşidib, daha möhkəm olaraq səngərdə dayanmağa hazıram. Təşəkkürlərimi bildirəm, çox sağ olun. Və təbii ki, söylədi ki, aha, Azərbaycan bayrağı bütün əsgərlərimizə zövq verdi. Təşəkkürümü bildirəm. Çox sağ olun. Biz çox xoşbəxt bir vətəndaşıq ki, məhz Azərbaycan dövlətinin, qüdrətli bir dövlətin vətəndaşlarıyıq. Yəni ki, azad bir ölkədə yaşayırıq və belə deyək də, bugün Azərbaycanın qüdrətini bütün ölkə tanıyır. Bu, bizə çox qürur verir.
Bəli, həqiqətən də. Və bir sual gəldi bizə. Bir xanım bir sual ünvanladı ki, əslində özü də xanımdır. Bir yaşlı xanım bir bəyə görə, o bəyin gənc bir bəyə görə özündən hətta 20 yaş bir gənc bəyə görə bütün plastik əməliyyatlardan keçib. Yəni bir plastik əməliyyat qalmayıb ki, həmin o plastik əməliyyatı elətdirməsin, yetər ki, həmin bəyin xoşuna gəlsin. Həşərin fikirlərinizi bildirin. Yəni bu xəstəlikdir, nədir bu? Təbii ki, artıq bir psixoloq olaraq mən fikrimi bildirəcəm. Psixoloji pozuntusunun göstəricisidir. Hər hansı bir belə deyək cizgi ilə kiməsə özünü sevdirmək, bəyəndirmək bu onun üçün yanlış bir addımdır. Çünki belə deyək də sən qarşı tərəfin sevgisindən və diqqətindən sığortalı deyilsən. Yəni düşünməlidir, dəyərmi qarşı tərəfə görə nələrdəsə keçməyə? Bəlkə də ki, sonda həmin bəyin xoşuna gəlməyəcəksən. Hava yerdən o qədər plastik əməliyyatları elətdirdiniz, nə deyim valla. Çox xahiş edirəm ki, bax elə bu yerdə Tərməmin ifasında Qulu Əskərovun bəstəsi olan Bəyənmir məni ifası gəlsin. Çox xahiş edirəm. Bəli, yerinə düşdü. Çatılır kaşları, süzülür gözü.
Gözəli. Minnətdarıq çoxsan. Ay xanım, ay o həmin o yaşlı xanım. Bəyənmir, qoy bəyənməsin. Özünüzü məcbur eləməyin. Özünüzü bəyəndirmək məcburiyyətində qalmayın. Bəyənən onsuz da bəyənəcək, valla. Sevən onsuz da sevəcək. Sujetimiz var. Sujetimizi izləyək və ardınca isə sizə məlumat verim Mirvari City-dən. Sumqayıt şəhəri Dənizkənarı bulvarda yerləşən Mirvari City haqqında. Və hörmətli xanımlarımız, bilirəm ki, xanımlarımız hər zaman gəzməyi çox sevirlər. İstirahət məkanlarında, gözəl dincəlmə məkanlarında, istirahət məkanlarında və təbii ki, sanatoriyalara getməyi çox sevirlər. Artıq heç bir yerə üst tutmağınıza ehtiyac qalmayacaq. Evinizin Mirvari City-dən olması yetərli və kifayətdir ki, artıq siz özünüzü gözəl bir məkanlarda hiss eləyəsiniz. Və təbii ki, uşaqlarınız üçün, özünüz üçün əyləncə məkanları var, gözəl yaş obyektləri var, 24 saat güvənlik sistemi var, geniş avtodayanacaq sahəsinə malikdir. Yalnız və yalnız bir daha söylürəm, eviniz Mirvari City-dən olsun. Təşəkkürlərimizi bildiririk və çarxımızı izləyək, sujetimizi izləyək və davam edək. Sumqayıt şəhəri Dənizkənarı bulvarda yerləşən Mirvari City yaşayış kompleksində hər kəsin xəyal edə biləcəyi möhtəşəm dəniz mənzərəli mənzillər sizin həyatınıza rəng qatacaq. Artıq sanatoriya, tətil və istirahət mərkəzlərinə getməyə ehtiyac yoxdur. Siz bu gözəl anları hər gün evinizdə yaşayacaqsınız. İşıqlı və geniş mənzillər, mərkəzləşdirilmiş 24 saat güvənlik sistemi, yeraltı avtodayanacaq, açıq havada uşaq, idman və əyləncə parkı, yaşa obyektləri. Bir sözlə, 5 ulduzlu həyat yaşamaq sizi gözləyir. Mirvari City. Xəyallarınızdakı yaşayış kompleksi. Salam, dəyərli tamaşaçılar. Hər dəfə olduğu kimi, bu günlərdə yeni bir mövzu ilə sizlərin qonağıyıq. Bugünkü mövzumuz xarici yoxsa daxili gözəlliyə önəm verilir. İndi isə gəlin sorğu keçirəyim və görəyim ki, xarici yoxsa daxili gözəlliyə önəm verilir. Xarici gözəlliyə üstünlük verirsiniz, yoxsa daxili? Əlbəttə, insanın daxili gözəlliyi yüksək olsa daha yaxşıdır. Daxili gözəllik çox gözəldir, yaxşıdır. O, xarici gözəllikdən üstündür. Xarici gözəllik ötəridir. Daxili gözəllik isə əbədidir. Həmişə qalır. Ona görə də daxili gözəlliyə mən həmişə üstünlük verirəm. Əlbəttə ki, daxili gözəlliyə üstünlük verirəm. Əsas insanın daxili gözəl olmalıdır. Daxili gözəl olanda onun üzünə çıxır. Təbii ki, daxili gözəllik. Nəyə görə belə düşünürsünüz? Daxili gözəl çox önəmlidir. Xarici gözəlliyə üstünlük verirsiniz, yoxsa daxili? Daxili. Nəyə görə? Onun daxili, yəni gözəli başqa şeydir, daxili gözəl. Hər bilinir deyilə ki, daxili gözəliniz olmalıdır. Əziz tamaşaçılar, bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın. Bəli, əziz tamaşaçılarımız, təşəkkürlərimizi bildiririk və gözəl müxbirimizə də təşəkkürlərimizi bildiririk və nəzərinizə çatdıraq ki, bu sabah bitəndən dərhal sonra Gülü Əli Quliyevanın təqdimatında ölkədə və dünyada baş verən ən son xəbərlərdən agah olacaqsınız. Bugün informasiya proqramını təbii ki, izləsəniz biləcəksiniz. Təşəkkürlərimi bildirirəm hər birinizə. Vaxt oradan da gəldi, keçdi. Mətənd xanım, çox sağ olun gəldiyiniz üçün. Sağ olun. Doğrudan da gözəl xanımsınız. Sizinlə söhbət olmaq çox savadlı, çox ziyalı bir xanımsınız. Həqiqətən də və dəyərli anasınız. Mən bunu bilirəm və bildiyimə görə də söylürəm. Çox sağ olun ki, gəldiniz efirimizə. Minnətdaram. Sizlər sağ olsun. Təşəkkürəm, əziz. Ənar xanım, çox sağ olun. Hər zaman dəyərli fikirlərinizə ehtiyac var. Sən sağ ol, Əminə. Minnətdarımı bildirirəm sənə və sənə də belə deyək, hər zaman uğurlar arzulayıram. Çünki sən uğura layiq bir xanımsan. Həm daxili, həm xaricin vəhdət təşkil edir və bu da bizi çox sevindirir bir kollektiv olaraq. Uğurlar, təşəkkür edirəm. Hər kəsinə sabah xeyrə, uğur açılsın inşallah.
Amin, amin inşallah. Çox sağ olun, minnətdaram. Çox sağ olun, var olun, gözəl səs. Allah bu səsi sizdən almasın. Çox Allah bu bax daxili gözəlliyi sizdən almasın. Bax bu şəxsiyyətliliyi heç bir zaman sizdən əsir eləməsin inşallah. Və hər zaman səhnələrimizdə sizin kimi dəyərli insanlara, dəyərli bir bəyə ehtiyac var. Doğrudan var. Çox təşəkkür edirəm. Mən də təşəkkürümü bildirirəm dəvətiniz üçün. Və bu aramda mənim üçün çox xoş oldu. Hörmətli psixoloqumuzun fikirlərini izlədi, dinlədi. Və Mətən xanımla bir verişdə olmaq mənim üçün xoş oldu. Çünki Mətən xanımın o üçün üç rəhli bayrağım ifa etmişəm, mən onun klipi də çəkilib. Bəli, çox gözəl bir əsərdir. Allah ona can sağlığı versin. Aha, təşəkkürlərimizi bildirik. Və hürmətli tamaşaçılarımız, sonda ifa işləyəcək. İfadan dərhal sonra isə bir daha üç rəngli bayraq klipini izləyəcəksiniz. Hürmətli tamaşaçılarımız, təbii ki, biləcəksiniz, bir daha görəcəksiniz bugün ərəfimizdə. Sizlərlə sağolaşıram bu həftəlik. Özünüzdə müğayət olun. Və inşallah ki, növbəti həftə görüşmək ümidi ilə sizlərlə sağolaşıram. Gözəl istirahət günü arzu edirəm hər birinizə. Tərməm, gözəl ifa ilə sağolaşaq. Dinləyək. Sevgilimi sevmemişim yüreksiz, görüşüne gitmemişim çiçeksiz. Vatanım için olmamışım gereksiz, vatanım için olmamışım gereksiz. Bilir vatan bilir anam bileyem, eşk oluna gerek yanam bileyem. Bilir vatan bilir anam bileyem, eşk oluna gerek yanam bileyem. Yanam bileyem, bilir vatan bilir anam bileyem, eşk oduna gerek yanam bileyem. Yanam bileyim. Oh!
koduna gerek yanam bileyem. Gelir vatan bilir anam bileyem. Eş koduna gerek yanam bileyem. Bilir vatan bilir.